Azərbaycanın ən gözəl bölgələrindən olan, söz, saz sənəti ilə məşhurlaşan, gözəlliyi, təbiəti ilə insanı valeh edən, igid, qəhrəman, cəsarətli insanların məskəni, Atababa yurdum, Tovuz rayonu. Salam əziz dostlar, kanalıma xoş gəlmişsiniz. Bugün mən sizə Tovuz rayonu haqqında ətraflı məlumat vermək istərdim. Kanalıma abunə olub, mənə dəstək olmağı unutmayın. Qədim insan məskənlərindən olan Tovuzun ərazisində bir çox qədimi abidələr var. Bu tarixi abidələr bir daha sübut edir ki, tarixən qədim tayfa və xalqların nümayəndələri Tovuzda məskən salmışlar. Tovuzun adı ilə əlaqədar bir neçə mənbələrdən alınan məlumata görə bir neçə variant məlumdur. Onlardan biri Tau-Ok-Uz, qədim türkçədən tərcümədə dağ tayfalarıyıq mənasını verir. İkincisi Tau-Ust, qala türkçədən tərcümədə dağ üstündə yerləşən qala mənasını verir. Bu iki variantdan daha inandırıcısı ikinci variantdır. Həqiqətən də əraziyə bu adın verilməsi dağlarda yerləşən Tavuz qalasının adı ilə bağlıdır. Tovuz, Çar Rusiyasının Azərbaycanın işğalına başlamasına dək Şəmşəddil Sultanlığının tərkibinə daxil olubdur. Tovuz rayonunun Ermənistanla 69 kilometr, Gürcüstanla 23 kilometr sərhəddi var. Rayon qərbdə Akstafa rayonu, şərqdə Şəmkir rayonu, cənubda Gədəbəy rayonu, şimalda az bir hissəsi Samux rayonu ilə həmsərhəddir. Tovuz şəhəri paytaxt Bakıdan qərbdə, Bakı-Qazax magistralının 430 kilometrliyində yerləşir. Rayonun ərazisindən Azərbaycan üçün həyati əhəmiyyət kəsb edən Bakı-Tbilisi-Ceyhan neft kəməri və Bakı-Tbilisi-Ərzurum qaz kəməri və Böyük İpək yolu keçir. Tovuz rayonunun iqtisadiyyatının əsasını kənd təsərrüfatı təşkil edir. Tovuzda 19-cu əsrin son rübünə dək təhsil əsasən dini məktəblərdə və fərdi qaydada aparılıb. İlk dünyəvi məktəb 1891-ci ildə rayonun Yuxarı Öysüzlü kəndində Rus Tatar məktəbi kimi fəaliyyətə başlayıb. Tovuzda yerləşən orta məktəblər Azərbaycan elmi üçün 80-dən artıq elmlər doktoru professor, 150-dən çox elmlər namizədi yetişdirib. Tovuz rayonunun ərazisində 64 tarixi mədəni arxeoloji abidənin olması təsdiqlənib. Ölkə əhəmiyyətli memarlıq abidələrinə Düzqırıqlı kəndində 19-cu əsrə aid Hacı Bağır məscidi, Yanıqlı kənd məscidini, Kirzan məbədini misal göstərmək olar. Tovuz Azərbaycanın futbol mərkəzlərindən biri sayılır. Tovuzun Turan Tovuz komandası Azərbaycan futbolu üçün çoxlu sayda futbolçu hazırlayıb. Təsadüfi deyil ki, Azərbaycan yığmasının heyətində ən azı 5-6 nəfər Turan klubunun yetirmələri hər oyunda çıxış edir. Turan Azərbaycan Premier Ligasında daimi çıxış edən 3 komandadan biridir. Azərbaycanın hər bölgəsində olduğu kimi, Tovuz rayonunun da özünə məxsus çox dadlı, ləzzətli yeməkləri var. Belə yemək növlərinə əsasən xəmir xörəkləri, dənli bitkilər və göyərti, kartof mənşəli yeməklər daxildir. Azərbaycan kulinariyasında məşhur xəmir yeməklərindən biri də Tovuz xəngəli adı ilə tanınır. Plovun, dolmanın, kababın onlarla növü bəllidir. Tovuzda qədimdən bəri tərəvəzlərdən, göyərtidən, süd və un məhsullarından daha geniş istifadə olunur. Təkcə kartofdan ondan artıq yemək hazırlanır. Elə yeməklər var ki, məhz Tovuzda daha çox pişirilir və istifadə edilir. Tovuz xəngəli, sulu xəngəl, fəsəli, qatlama, körəməz, ərişdəli yeməklər, müxtəlif növ pəncərlərdən hazırlanan yeməklər, spanaq, unluca, qazayağı, şomu və s. Tovuzda ən çox istifadə olunan içkilər ayran, dovğa, atlama, meyvə şirələridir. Bir az da Tovuz döyüşləri haqqında məlumat vermək istərdim. Tovuzlular öz qorxmazlığı, cəsarəti, qəhrəmanlığı ilə fərqlənən insanlardandılar. Hələ 1991-ci ildə Azərbaycan müstəqilliyini elan etdikdən sonra
Ermənilər Tovuzla 69 kilometrlik sərhəddə də təxribatlar törətməyə başladılar. Tovuz çoxlu şəhid versə də, ermənilər bir qarış torpaq belə ala bilmədilər. 12 iyul 2020-ci il tarixində isə yenə də Azərbaycan ordusu öz gücünü göstərdi. Döyüşlər Ermənistan silahlı qüvvələrinin Tovuz istiqamətində ateşkəsi pozması nəticəsində başlamışdı. Bu döyüşlərdə Tovuzlular İgil əsgərlərimizə çox böyük dayaq oldular. Qızğın döyüşlər zamanı heç nədən qorxmadan, ölümün gözünə dik baxaraq, bütün rayon əhalisi sərhədlərə axışmışdı. Cəmaat arasında belə bir söz yayıldı. Ermənilər post qurublar ki, əsgərlər geriyə qaçmasın. Azərbaycanlılar post qurublar ki, könüllülər sərhəddə yaxınlaşmasın. Heç kim Tovuz əhalisinin qarşısını ala bilmirdi. Əhali tələb edirdi ki, onlara da silah sursat verilsin, onlar da müharibəyə qoşulsunlar, ordumuza dəstək olsunlar. Budur Tovuzluların qorxmazlığı, budur Tovuzluların cəsarəti. Tovuz əhalisinin belə dəstəyi əskərlərimizi, hərbiçilərimizi daha da ruhlandırdı. Və yenə də, əskərlərimizin qəhrəmanlığı sayəsində Tovuz bircə addım belə torpağını ermənilərə vermədi. Tovuz döyüşlərində bizi ən sarsıdan hadisələrdən biri də Azərbaycan ordusunun general-mayoru Polad Həşimov, polkovnik İlqar Mirzəyev və bir neçə hərbiçimizin qəhrəmancasına şəhid olması oldu. Elə bu döyüşlərdə 2-ci Qarabağ müharibəsinin başlanmasına təkan oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugünkü məlumatım bu qədər. Əgər bəyəndinizsə, bəyənmə düyməsini basın. Kanalıma abunə olun. Məndən nə haqqında videolar istəsəniz, şərh bölməsinə yaza bilərsiniz. Sağ olun.